27 dekabrda Tux kəndində 6 erməni terrorçunun növbəti dəfə terror törətməsi və Azərbaycanın antiterror əməliyyatı keçirməsi ilə bir daha Rus sülh məramlarının mövqeyi gündəmə gəlib. Axar.az xəbər verir ki, başda Oleg Kuznetsov olmaqla bir çox Rusiyalı politolog bu hadisədən sonra Rus sülh məramlarının Qarabağdakı fəaliyyəti və ermənilərə qayğısını kəskin şəkildə tənqid edib. Tanınmış Rusiyalı politolog, jurnalist və ictimai xadim Maksim Şevçenko isə öz kanalından canlı yayımı zamanı Rus sülh məramlarının fəaliyyətinin 3-cü Qarabağ savaşına yol açdığını bildirib. Rusiyanın RBK telekanalı yeri gəlmişkən bu kanal Rusiya Prezident Administrasiyasına bağlıdır. Açıq-aşkar Araiki dırnaqarası keçmiş Dağlıq Qarabağ Respublikasının prezidenti adlandırır. Dövlət tərəfindən açıq şəkildə dəstəklənənlərə də daxil olmaqla Rusiyanın bir çox media qurumu Dağlıq Qarabağı dırnaqarası artsaq kimi qələmə verir. Bu, 10 noyabr bəyannaməsinə açıq-aşkar xəyanətdir. Putin Dağlıq Qarabağı açıq şəkildə Azərbaycan ərazisi saydığını bildirir, amma dövlət mediası fərqli təbliğat aparır. Maksim Şevçenko Rus sülh məramlarına Qarabağda heç bir ehtiyac olmadığını və onların fəaliyyətinin heç də sülh məramlı olmadığını da vurğulayıb. O deyib ki, Qarabağ Azərbaycanın suveren ərazisidir. Rusiyada bəziləri sanki orada növbəti bir xəstəlik yaratmaq və sonra onunla alver etmək istəyir. Bu yaxınlarda Rusiya Müdafiə Naziri Sergey Shoigu bildirib ki, Qarabağda hər biri 300 sülh məramlı üçün nəzərdə tutulmuş 32-yə yaxın şəhərcik salacaqlar. Bu isə toplamda 10 min nəfər deməkdir. 10 min nəfərlik sülh məramlı kontingent, bu rəqəm Qarabağda vuruşan erməni ordusunun az qala yarısı deməkdir. Kimə lazımdır bu qədər sülh məramlı? Deməli, həmin şəhərciklər dırnaqarası Dağlıq Qarabağ Respublikasının yeni dırnaqarası ordusunun hazırlanması üçün nəzərdə tutulub və bu ordu sonradan Azərbaycana qarşı vuruşacaq, deyə o bildirib. Maksim Şevçenko qeyd edib ki, ermənilər buna görə açıq şəkildə 3-cü Qarabağ savaşından danışırlar. Baxın, erməni politolog İskəndəryan mart-aprel aylarında 3-cü Qarabağ savaşının olacağını bildirib. Onlar Rus qalxanının arxasında gizlənərək, ordunu modernləşdirərək yeni qan tökülməsinə hazırlaşırlar. Bu ehtimal istisna deyil. Bəs bu Rusiyanın nəyinə lazımdır? Bu, bizə, ruslara qətiyyən lazım deyil. Bizə, Azərbaycanlılarla qarşılıqlı əməkdaşlıq və sülh lazımdır. Orada olan ermənilər və ya ya Azərbaycan vətəndaşlığını qəbul etməli, ya da çıxıb getməlidirlər başqa ölkəyə. Politolog Rusiyada, o cümlədən Rusiyalı silahlı qüvvələri daxilində erməni lobbisi və erməni maliyyəsinə bağlı şəxslərin olduğunu qeyd edib. Məsələn, Zatulin kimi və bu şəxslərin Putinin iradəsi əleyhinə getdiyinə işarə edib.